Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilərimiz. Bugün Xırdalanda Texnikumun yaxınlığında yeni bir iki otaqlı mənzilimiz çıxıb satışa. Mənzil 72 kvadratdan ibarətdir, klasik iki otaqlı mənzildir. Bura mənzilimizin giriş hissəsidir, gördüyünüz kimi. Girişdə başda belə bir qonaq otağı yerləşir, gördüyünüz kimi. Qonaq otağı da iridir, genişdir. Təmir də çox gözəldir. Bütün otaqlardan balkona çıxışı var, ayrı-ayrılıqda. Bura yerimizin qonaq otağıdır. Gördüyünüz kimi də qonaq otağı çox böyükdür. Burada isə yerləşir belə bir yataq otağı. Yataq otağından da qeyd etdiyim kimi balkona çıxışı var. Balkondan da göstərəcəm bunlar sizə. Və mənzildə qalacaq kuxna mebeli və gördüyünüz bu prixoj mebeli. Bura isə mənzilimizin sanvuzeldir. Gördüyünüz kimi sanvuzeldə yaxşı təmir edilir, duş kabini var, moydadırı var. Gördüyünüz hər bir şey qalacaq sanvuzeldə. İndi isə keçək mətbəxə və balkona, oranı göstərəm sizə. İndi isə keçirik mətbəxə. Gördüyünüz bu gözəl mətbəx mebeldə qalacaq mətbəximizdə. Ev çox gözəl evdir, çox gözəl mənzildir, yəni qiymət də çox gözəldir, mənzilimizdə qaz da var. İsə çıxaq balkona, balkonu göstərim sizə. Bura mənzilimizin balkonudur, bayaq göstərdiyim kimi bütün otaqlardan balkona çıxışı var. Belə bir kladovka da yığılıb burada. Havası da çox gözəldir, sərin havası var, gördüyünüz kimi qaz da var, hal-hazırda qaz gəlir. Mənzilimizin stafı qiyməti 53 min manatdır, real müştərilər olsa yüngül endirim olacaq. Əlavə nə sualınız olsa linkdə əmlakçının telefon nömrəsi olacaq, zəng vurub məlumat ala bilərsiniz. Digər yeni videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər, sağ olun.